Bağışlayan ve mehriban Allah'ın adıyla. Hayatın ekranı 14 TV nefirinde, mükaddes Ramazan ayına hesrolunmuş ilahi ziyafet programında her birinizi hoş gördük. Mükaddes Ramazan ayının günlerini yaşamaqdayıq ve her günün öz məxsusi, değeri, öz mənəvi avahvası var tabii ki. Bununla bağlı bugünkü mövzumuz Ramazan ve ilahi təlim tərbiyədir. Qonağımız isə ilahiyatçı Hacı Samir Ağayevdir. Hacı, hoş gelmişsiniz. Hoş gördük sizi. Mən də həm sizi, həm əziz izləyiciləri salamlayıram. Allah təbarək və təala bütün əməlləri, ibadət, itaatları qəbul etsin inşallah. Amin inşallah. Teşekkür ederiz sizə. Hacı, her bir istənilən bir əqidə, ideologiya, eləcə də düşüncə tərzinin təbii ki öz təlim tərbiyəsi mövcuddur və öz strukturu, öz üsulu mövcuddur və təbii ki bu üsullarında öz tutunduğu meyarlar vardır. Elə ilk sualımız bununla bağlıdır ki, İslam dinində təlim tərbiyə hansı meyarlarla aparılır? Bismillahirrahmanirrahim. Əvvəla onu qeyd etmək istəyirəm ki, təlim tərbiyə mövzusu bütün dinlərin başlıca mövzusudur və bütün peyğəmbərlər gəliblər ki, insanlara bu təlimi və tərbiyəni çatdırsınlar. Qurani Kərimdə həm təlim, həm tərbiyə xüsusi olaraq vurğulanmışdır. Hətta bəzi yerlərdə təlim qabağa keçib tərbiyədən, bəzi yerlərdə isə tərbiyə təlimdən qabağa keçib. Və təbii ki, xronologiya baxımından birinci təlim gəlir, sonra tərbiyə gəlir. Çünki təlim olmadan insan tərbiyə ala bilməz. Yəni, ən azı insan bilməlidir ki, nəyi necə etmək lazımdır. Əlbəttə. Buna təlimə ehtiyacı var. Bu baxımdan təlim birinci gəlib Qurani Kərimdə. Amma əhəmiyyət baxımından isə hansı daha əhəmiyyətlidir? O baxımdan tərbiyə birinci gəlib bəzi yerlərdə Qurani Kərimdə. Ki, yəni əslində biz təlimi nə üçün alırıq? Təlimi alırıq ki, tərbiyələnək. Ona görə məqsəd tərbiyədir. Təlim sadəcə bir yoldur, bir vasitədir. Ona görə bu məqsəd olduğu üçün əhəmiyyəti çoxdur. Qabağa keçib Qurani Kərimdə. Peyğəmbərlərin vəzifələrini Allah təbarək və təala xatırlayanda buyurur ki, peyğəmbərlərin vəzifələrindən biri budur ki, onlar Allahın ayələrini insanlara tilavət edər, sonra insanları təmizləyib paklayar, yəni tərbiyə verər onlara, sonra kitab və hikməti onlara öyrədər. Və əxlaqın gözəlləşməsi, insanın tərbiyə alması, nəfsin ram olunması və kontrol olunması insanlığın qayəsidir və həqiqətən də insan bu işləri görə bilməsə, bu sahədə məğlub olsa, təbii ki, heç vaxt qabağa gedə bilməz. O insan ki, nəfsini paklaşdıra bilməyibsə, onun bir cəmiyyətdə bir şəxsiyyət kimi formalaşması və şəxsiyyət kimi yaşaması çox çətin bir məsələdir. O insanlar güclü və yüksək şəxsiyyətə malik olurlar ki, onlar özlərini yaxşı tərbiyə edə bilirlər. Bunun üçün tərbiyə çox önəmlidir. Bunun üçün məhz tərbiyədən ötürü kitablar göndərilib, peyğəmbərlər gəliblər. İlahi təlimləri insanlara çatdırıblar ki, insan tərbiyələnsin. Və Həzrət Peyğəmbərimizin öz hədislərində var ki, mən gəlmişəm gözəl əxlaqı tamamlayan, kamilliyə yetişdirək. Yəni, gözəl əxlaq deyəndə, insan təkcə elə sadə primitiv məsələlər nəzərdə tutmamalıdır. Güləriz olmaq, yaxşı davran, nəzakətli davranmaq olan təkcə bunlardan ibarət deyil. Əxlaq köklü bir məsələdir, əxlaq ən fundamental bir məsələdir və insanın həm ideoloji sahəsinə aiddir, həm fikhi, hüquqi sahəsinə aiddir, həm də əməli sahəsinə aiddir. Məhz hansı metodlarla aparılır sualına gəldikdə isə, bəli, İslamın özəlliyi bundan ibarətdir ki, İslam fundamental şəkildə insanı tərbiyə etməyə çalışır.
əxlaqı formalaşdırmağa çalışır. Bəli. İlk öncə insana əvvəli nədir, sonu nədir? Və bu ideoloji sahədən başlayır ki, sən hardan gəlmisən, hardasan, hara gedəcəksən, bizi kim yaradıb, yaradan kimdir, kainatı kim yaradıb, nə üçün düşünməyə vadar eləyir ilk öncə, təfəkkür etməyə vadar eləyir. Ona görə ki, təfəkkür etsək, düşünsək, yaradanı tapırıq və bizi yaradan, bizi xəlq eləyən varlığı tapandan sonra təbii ki, sual yaranır ki, yaxşı, nə üçün yaradıb, məqsədi nədir, nə etməliyəm, hara getməliyəm, bundan sonra necə olacağam, bundan sonra necə olacağam, hara gedəcəyəm, Allahın məqsədi nədir, bunu öyrəndikdə isə, təbii ki, bunu öyrənmək üçün bizə ilahi təlimlər lazımdır, peyğəmbərlərin təlimi vacibdir burada, ona görə Allah Teala təbii ki, onları göndərib ki, bizdə bu suallar olacaqdır. Bəli. Bu suallara cavab olaraq Allah Teala peyğəmbərləri əvvəlcədən göndərdi ki, bu suallar öz cavabını tapsın. Nə üçün yaradıb, hara üçün yaradıb? Bizə başlasalar ki, ahirət üçün yaradılmışsın. Bu ahirət inancı həqiqətən də insan tərbiyəsində ən böyük rola malikdir. Hətta bəzi alimlərin qənaətinə görə ahirət inancı insanın tərbiyəsində o qədər böyük rol oynayır ki, heç bəlkə də tovhid inancı o qədər rol oynaya bilmir. İnsanın məhz insanın tərbiyəsində. Bəli. Elə ki, bildik biz, bəli, bizim yolumuz hələ uzundur, biz bundan sonra dünyamızı dəyişəcəyik, sonra ahirətə köçəcəyik, sonra yenidən dirilib qiyamətin günündə diriləcəyik və Allahın huzurunda soru-sual etmək üçün, soru-sual olunmaq üçün məhşərdə duracağı bu insanda yenə də sual doğurur ki, yaxşı, mən oray üçün nə etməliyəm? Necə etməliyəm ki, məhz cənnətə gedim, necə etməliyəm ki, cəhənnəmə getməyim? Artıq burada insanın dünyadakı vəzifəsini təyin etmə istər-istəməz yəni, özü yaranır. Artıq insan öz dünyasında özü üçün məsuliyyət təyin eləyir ki, mən nə etməliyəm, necə iş görməliyəm, necə yaşamalıyam, necə həyat sürməliyəm. Bu fundamental məsələlər üzərində, metodlar üzərində İslam insanı tərbiyə etməyə başlayır. Birinci, ideoloji sahədən başlayır. Bu ideoloji sahə həqiqətən də çox insan həyatında böyük rol oynayır. Və biz baxırıq, bütün dinlərin elə təməl prinsipini bunlar təşkil edirlər. Nə üçün bunlar təşkil edirlər? Çünki bunlar olmadan insanı tərbiyə etmək qeyri-mümkün, əlbəttə. Bəziləri deyir ki, elm ancaq oxumaq, savadlanmaq. Bəli. Bəli, bu dinin də tövsiyəsidir. Amma bu təkcə kifayət deyil. İdeoloji baxımından insan müəyyən məsələləri bilməsə, ideoloji baxımından tərbiyələnməsə, həmən o savadla mən atom bombası yaradaram. Əlbəttə. Həmən o savadla mən kütləvi qırğın silahları yaradaram. Bioloji silahlar Bəli. Yaradaram ki, dünyanı gördünüz nə günə qoydular. Bəli. Və yaxud hər halda dünya o mərhələni, pandemiya dövrünü keçdi. Koronavirus. Yəni, mənim bu elmim buna xidmət eləyər. Çünki mən tərbiyə olunmamışam. Mən öz nəfsimə xidmət eləyirəm. Mən nəfsimə uyğun olaraq daha çox torpaq fəth eləyim, daha çox var dövlət toplayım, daha çox qüdrət qazanım, daha çox... Mən ancaq özümü düşünərəm və bunu özümü təmin etmək üçün hər bir cinayətə də əl atarım və bunu elmi şəkildə eləyərəm. Bəli. Qurani Kərimin ilk təlimi bilirsiniz ki, oxumaq sözü ilə başlayır. Bismillahirrahmanirrahim. İqra bismi rabbikəlləzi xələq, xələqəl insana min aləq. Bir oxu. Peyğəmbərə gələn ilk söz. Oxu. Amma sonra buyurur ki, Bismi rabbikəlləzi xələq. Yaradan Rəbbinin adı ilə oxu. Yəni bu təlimin mahiyyətini elə birinci cümləsindən, birinci ayəsindən qoyur ortaya ki, təlimin mahiyyəti nədən ibarət? Və oxumalısan. Əlbəttə. Amma onun yanında sənin mənəviyyatın, sənin Allahın olmalıdır. İmanın olmalıdır. İdeologiyan olmalıdır.
Bəli. Özü də saf ideologiya olmalıdır. O olmasa, sənin bu elmin, sənin bu oxumağın bəşəriyyətə fayda verməyəcək, faydadan çox ziyan vermiş olar. Bəli. Necə ki, indiki dünyada biz bunu görürük. Ona görə ideoloji sahədə insanları tərbiyə etmək, insanlara ideologiya vermək və onları ideoloji bir şəxsiyyət kimi formalaşdırmaq İslamın ilk təlim-tərbiyə sahəsində ilk metodudur və bu sahədən başlayır. Belə Avropa alimlərindən biz Kant'dan misal gətirə bilərik ki, Kant'ın nəzəriyyəsinə görə əgər biz əxlaqlı cəmiyyət qurmaq istəyiriksə, mütləq dinə müraciət eləməliyik. Çünki dinə müraciət etmədən əxlaqlı cəmiyyət qurmaq qeyri-mümkün bir şeydir. Düzdür, Kant'ın özünün dinə etiqadı olmayıb. Bəli. Yəni, Kant, yəni, biz elə tanımırıq da Kant'ın həyatını oxuyanda, görürük ki, dinə etiqadı olmayıb. O da tərəfdarı olub ki, din sıxışdırılsın, din yəni, olmasın insanların həyatında. Amma gəlib əxlaqlı cəmiyyət qurmaq nəzəriyyəsini irəli sürəndə, təbii ki, orada qalır. Bəli. Çünki biz necə əxlaqlı cəmiyyət formalaşdıra bilərik? Kant etiraf edir ki, dinin köməyi olmasa, din olmasa mümkün deyil əxlaqlı cəmiyyət qurmaq. Çox maraqlı, həqiqətən. Bəli. Həqiqətən də insan əxlaqında, insan əxlaqının formalaşmasında, xüsusilə ideoloji sahədə böyük rol oynayır və həqiqətən də bu fundamental bir təməldir. İslam təlim-tərbiyəsində əsas özəllik bundan ibarətdir ki, həm elm, həm iman, həm ağıl və təfəkkür, həm gözəl muvizə, məsələn, Hazreti Peyğəmbərimizin dəvətində var Quran-ı Kerimdə, buyurur ki, ya Peyğəmbər, sən insanları Allahın dininə, Allaha tərəf hikmətlə və gözəl muizə ilə dəvət et. Bəli. Hikmət deyəndə təbii ki, hikmət böyük mənada, əgər biz yanaşsaq, nəzəri hikmət, əməli hikmət və ümumi baxanda isə ümumiyyətlə əqli, ağıl, təfəkkür yolu nəzərdə tutulur ki, yəni insanın ağlını qani edəcək dəlillər göstər. Bəli. Əgər insanın ağlını qani edəcək dəlillər göstərə bilməsən, heç vaxt o sənə tərəf gəlməyəcək, o hissiyyata qapılsa da, o qəlbi riqqətə gəlsə də, o onun hər hansı bir hissi oyansa da, bu müvəqqəti hal, keçici bir hal olacaq və təbii ki, dəlil görəndən sonra, başqa yerdə dəlil görəndən sonra, onun ağlını qanə edəcək sözlər eşitdikdən sonra, təbii ki, ona tərəf gedəcək. Bəli. Xristiyanlığın tənəzzülü nə üçün başlandı? Çünki o, reallığı və həqiqəti əks etdirə bilmirdi. O, insanların ağlını, məntiqini qanə edəcək dəlillər ortaya qoya bilmirdi. Həqiqətən də, bu onun tənəzzülünə səbəb oldu. Vaxtikən, səbəb nə idi? Çünki onlar öz kitablarını dəyişdirdilər. Təbii ki, Allahın dinində bir nöqsan yox idi. Bəli. Allahın kitabında bir nöqsan yox idi. Amma sadəcə olaraq, onlar öz kitablarını dəyişdirdikləri üçün və təhrif etdikləri üçün sonradan bu problemlərlə üzləşdilər. Məsələn, dünya, məsələn deyək, dünya düzdür, səthidir, bəli. Günəş şərqdən çıxır, qərbdən batır və sabitdir, dayanır. Bunu bir kilsə təlimi kimi sən insanlara təlqin etsən və Allahın vəhyi kimi, Allahın dininin sözü kimi insanlara təbii ki, təlim etsən, zaman keçdi, elm inkişaf etdi, insanlar bildilər ki, xeyr, bu təlim düzgün təlim deyil. Bəli. Həqiqətlər üzə çıxdı və gördülər ki, bunlar, yəni, həqiqətlərdən uyğun gəlmir. Və beləliklə, onlarda fikir yarandı ki, yəni, ya, yəni, əgər Allah bu sözləri deyibsə, Allah bilmirmi necə yaradı bu kainatı? Yaxşı, onda bu nədir? Bu, yəni, elmlə, həqiqətlə uyğun gəlməyən məlumatlar haradan da? Beləliklə, şübhələr yaranmağa başlandı və belə Avropanın dindən uzaqlaşmasının əsas səbəblərindən biri də məhz onların o yanlış təlimləri oldu ki, öz
dövrlərinə uyğunlaşdırılmış və qəbul olunmuş təlimlər təbii ki, sonradan insanları dindən uzaqlaşdırdı. Amma İslam dini isə İslam dini qətiyyən, hətta öz zəmanəsi ilə uyğun gəlməyən və insanların qəbul etmədiyi bir fikir olsa da belə, yenə də necə var o cür insanlara çatdırır. Halbuki o dövrün insanları bunları eşidəndə təəccüb edirdilər və ya qəbul etmirdilər. Məsələn, Meyraç məsələləri Bəli. Onlardan biridir. Çox yəni, insanlar, hətta indiki dövrdə də bəzən görsən ki, insanlar onu inkar etsə də, amma zaman keçə-keçə elm inkişaf etdikcə biz onun həqiqətlərini görürük və nə qədər dərin bir elmə malik olduğunu görürük. Digər təlimlərdə, məsələn, dünya haqqında, kainat haqqında olan təlimlərində. Yəni, demək istəyirəm ki, əgər insanların ağlını, məntiqini, onların təfəkkürünü qani edəcək dəlil olmasa, insanlar düzgün tərbiyə olunmayacaq. Əlbəttə. Ona görə Həzrəti Peyğəmbərimizə Allah Təbarək və Təala çatdırmaq istəyir ki, hikmətlə insanları Allah yoluna dəvət et. Hikmət deyirlər ki, iki hissəyə bölünür, nəzəri və əməli. Nəzəri budur ki, xülasəsi, loru dildə desək. Nəzəri hikmət budur ki, peyğəmbərlər gəliblər, insanları öyrətsinlər ki, nə var, nə yox. Yəni, Allah var, biz varıq, bizi yaradan var, bizim sonumuz necə olacaq, indi nə etməliyik. Yəni, dünyada nələr var, nələr yoxdur. Bəli. Ümumi mənada. Bunu bilmək. Sonra, əməli hikmət isə, əməli praktiki hikmət isə, nə etməli, nə etməməli. Budur. Bəli. Peyğəmbərlər gəliblər, həm nə var, nə yoxu insanlara baş salsınlar, həm də nə etməli, nə etməməli həqiqətlərini insanlara çatdırsınlar. Ona görə Həzrəti Peyğəmbərimiz həmişə dəlillə danışırdı və müşriklərlə danışanda da, hətta onlarla yenə deyir ki, əgər düz deyirsinizsə, siz də dəlil gətirin. Yəni, öz ideologiyanızı dəlillərlə əsaslandırır. Gözəl muizə metodu ki, Allah Təbarək və Teala onu da Peyğəmbərimizə çatdırır, buyurur ki, həm də gözəl muizə ilə insanları Allahın dininə dəvət elə. Yəni, təkcə ağılla insan kifayətlənsə, əqli dəlillərlə kifayətlənsə, biraz ehkamçılıq, biraz quruluq yaranar. Yəni, sırf əqli dəlillər insanın qəlbinə toxunacaq heç bir şey olmasın, insanın ruhunu oxşayan heç bir şey olmasın, bu, təbii ki, quruluq və ehkamçılıq yaradır. Amma gözəl muvizə isə, yəni, qəlbinə də toxun, onların ruhunu oxşa. Gözəl muvizələr, gözəl tarixi dastanlar, gözəl ibrətlər, gözəl-gözəl nümunələr göstər ki, həm də insanın ruhunu oxşa. Və bu, həqiqətən də çox möhtəşəm bir yoldur, çox möhtəşəm bir metoddur və İslam dininin tərbiyə metodunu digər metodlardan fərqləndirən əsas cəhətlərindən biri məhz bu yoldur. Təşəkkür edirik sizə hacı. Hal-hazırda müqəddəs Ramazan ayının günlərini yaşamaqdayıq və bu ayın özünün və bu ayın özünün bərəkətinin, eləcə də tövsiyələrinin və fəzilətlərinin, biz bilirik ki, mənbələrdə də oxuduğumuz kimi, özü bir növ, ən ali təlim tərbiyələrdən biridir. Elə sualımız bununla bağlıdır ki, Ramazan ayının özü, Ramazan ayının ehtiva etdiyi bütün gözəlliklər və bütün təlimlər insanın təlim tərbiyəsində hansı əhəmiyyətə malikdir və hansı rolu oynayır? Ramazan ayı təlim tərbiyə üçün gözəl bir fürsət ayıdır. Ümumiyyətlə, İslam dini təlim tərbiyədə əsas, İslam dininin əsas xətti bundan ibarət idi ki, Həzrəti Peyğəmbərimizin dönəmində o təlimləri dərhal praktikaya keçirirdi. Yəni, siz fikir verirsinizsə, əvvəlki kitablar bütöv şəklində nazil olub. Amma Qurani Kərim isə hissə-hissə nazil olub. Bu, bunun müxtəlif səbəbləri var. Bir səbəb də bundan ibarətdir ki, Həzrəti Peyğəmbər hissə-hissə onları insanlara çatdırsın və onları
necə işləmək lazımdır, necə əməl etmək lazımdır, yollarını da insanlara başa salsın. Qanun, təlim gələndən sonra Həzrəti Peyğəmbər onu dərhal qüvvəyə mindirir və özü başlayır onu əməl etməyə. Bu əməl sahəsi elə bir sahədir ki, insanın qəlbinin saflaşmasında, insanın çox tez tərbiyə olunmasında əsas rol. Yəni, əməl olmasa sanki o Avropa alimləri deyirdilər. Deyirdilər ki, bir deyəsən, Kantın sözüdür, səhv eləmirəmsə, deyir, elmi zəncirliyin, bağlayın da. Bəli. Çünki deyir, şərq onu bağlaya bilmədi. Şərq deyir, elmi əldə etdi, amma onu zəncirləyə bilmədi, elə havada qaldı. Yəni, bəli, praktikaya keçirə bilmədi. Keçirə bilmədi, bəli. Elmi zəncirliyin o mənadadır ki, yəni, onu praktikaya keçirir. O praktika sahəsi həqiqətən də ən böyük sahədir ki, insanın qəlbini saflaşdırır, insanın qəlbini paklaşdırır, onun daxili keyfiyyətlərini üzə çıxardır, istedadını üzə çıxardır. Həzrəti Peyğəmbər hər hansı bir qanun gələndə, hər hansı bir şəri hökum gələndə dərhal özü ona əməl eləyər və müsəlmanlara da göstəriş verərdi ki, ona əməl etsinlər. Və Qurani Kərimi siz oxuyursunuz, görürsünüz ki, Qurani Kərimdə Quran ayələrində tədəbbür etmək tövsiyə olunur. Tədəbbür nə deməkdir? Tədəbbür də təfəkkürün bir növüdür, amma tədəbbür arxasınca getmək. Tədbir tökmək bir növ. Arxasınca getmək, bəli, tədbir tökmək. Məsələn, tədəbbürün bir nümunəsi, məsələn, vacibi səcdələr. Bəli. Qurani Kərimdə səcdəni oxuyan kimi insana vacibdir, nə eləyək? İnsana vacibdir ki, dərhal səcdəyə getsin. 4 dənə vacibi səcdəmiz var da. Bu tədəbbürün nümunəsidir əslində. Yəni, oxudun üstündən keçmə də, ardınca düş və ona uyğun hərəkət elə. Bəli. Hərəkət nədir? Səcdəyə düş, səndən səcdə istənilir. Bəli. Bu həqiqətən də insan tərbiyəsində Həzrəti Peyğəmbərin uğur qazanmasının, yəni tez uğur qazanmasının əsas səbəblərindən biri də məhz bu idi. Ayə nazil olur, hökum nazil olur, məsələ nazil olur və onu dərhal praktikaya keçirir, özü əməl eləyir, insanlar da başlayır onu əməl etməyə və beləliklə cəmiyyət çiçəklənirdi, insanların daxili təmizlənirdi. Bəli. Ramazan ayı həqiqətən də böyük bir geniş fürsət yaratdı müsəlmanlar üçün. Və bilirsiniz ki, orucluq deməli Mədinədə vacib oldu. Təxminən bir neçə il keçmişdi, yəni hicrətdən bir neçə il keçmişdi, sonra Ramazan ayı vacib oldu. Bəli. Ramazan ayı vacib olanda Həzrəti Peyğəmbərimiz Qurani Kərimdən o ayələri insanlara oxudu və bütün insanları, bütün müəminləri oruç tutmağa dəvət etdi. Və oruç tutmaq o qədər gözəl və təsirli bir vasitədir ki, həqiqətən də elə oruç tutanlar özləri də, yəni biz hamımız təsdiq eləyirik ki, həqiqətən də oruç tutanda insan tamamilə başqalaşır. Bəli. Sanki bir mənəviyyat gəlir, sanki bir səfa, səmimiyyət gəlir. Bəli. Və qəlblər hazır olur ilahi marifi qəbul etmək üçün. Bu, orucluğun sayəsində baş verir. Və orucluq belə ki, insanın günah etmək həvəsini də azaldır. Bəli. Və günah etmək, adətən günah günaha səbəb iki şeydir. Bir onun qəzəbidir, bir onun şəhvətidir. Bəli. Əsasın günahların mənbəyi bu iki mənbədəndir. Ya qəzəbdir, ya şəhvət. Orucluq sanki bu qəzəb və şəhvəti onun meydanını daraldır. Qəzəb və şəhvət meydanını daraldır və beləliklə də insanın günaha olan meyli azalır. Və şeytanın bu ayda zəncirlənməsinin mənası da elə budur ki, yəni artıq şeytan fürsət tapa bilmir, sanki zəncirlənib. Bəli. İnsana yaxınlaşa bilmir. Çünki şeytan insanda bir şərait görəndə gəlib yaxınlaşıb təhrik edir onun günaha. Amma o şərait onun üzünə
o kapı onun üzerine kapalı olduqda təbii ki gələ bilmir və zəncirlənir. Ona görə Hazreti Peygamberimiz buyurur ki, bu ayda şeytan zəncirlənib onu öz günahlarınızla açmayın onun zəncirlərini. Ona görə Ramazan ayı çox böyük fürsət ayıdır təmizlənmək üçün, bir mənəvi immunitet qazanmaq üçün immunitetimiz güclənir, günaha qarşı dafiyəmiz güclənir ki, biz günahdan uzaqlaşa bilirik bunun vasitəsilə. Təşəkkür edirik sadəcə. Hacı, növbəti sualımız bəlkə də demək olar ki, əksər insanları düşündürən və maraqlandıran suallardan biridir ki, biz bilirik ki, Allah Teala hər xırda insanın xeyr əməlinə görə də onun əvəzini verir, mütləq əcrini ona lütf edir və təbii ki, Ramazan ayının orucu da əməlləridir, bunun savabı bir çox əməllərinin müqayisə olunmaz dərəcədə çoxdur. Və çox böyükdür. İlahi lütf burada birbaşa təcəllə edir. Və sualımız bundan ibarətdir ki, bu əldə olunmuş Ramazan ayında ilahi lütf, savab, əcir, bunu Ramazan ayından sonra necə qoruyub saxlamaq olar? Necə əldə saxlamaq mümkündür? Yəni, həqiqətən də böyük bir məsələyə toxundunuz, böyük bir əhəmiyyətli məsələyə toxundunuz. Elə Ramazan ayında 30 gün ac qalmağın, günahdan çəkinməyin faydası bundan ibarətdir ki, sanki bir təlim düşərgəsidir, bizi aparıblar oraya. Təlim keçəndən sonra və insan başlayır, məsələn, döyüşməyə hazır olur və həyata hazır olur və s. Ramazan ayında həmən düşərgə kimi biz təsəvvür edək ki, bizi aparıblar oraya, biz təlim keçirik bir ay, sonra bizi buraxırlar, həyata hazır olandan sonra bizi buraxırlar ki, həyatın bir cür yaşa. Yəni, biz Ramazan ayı sübut edir ki, biz günahdan çəkinə bilərik. Ramazan ayı göstərir ki, biz yetimi duya bilərik, acıları duya bilərik. Ramazan ayı göstərir ki, biz Allahı yad edə bilərik, biz çoxlu Quran oxuya bilərik, biz ibadət edə bilərik, çox şəkildə ibadət edə bilərik, məscidlərə gedə bilərik, gecələr oyaq qala bilərik. O qədər təlim var ki burada. Ramazan ayı bizə baş salır ki, biz səbr eləyə bilərik. Günah qarşısında və ya hər hansı xoşa gəlməz hadisələr qarşısında səbr eləyə bilərik. Görün, nə qədər həyat qanunlarını bizə təlim eləyir Ramazan ayı. Əslində, bu bir ay məşq ayıdır, təlim-tərbiyə ayıdır ki, sonraki 11 ayda biz öz həyatımızı o cür davam edə bilək. Ona görə bunu qorumalıyıq, qorumağa çalışmalıyıq. Həzrəti Əmirülmüminin buyurur ki, Ramazan ayında insanın qazandığı təkcə onun aclığı və susuzluğu olmamalıdır. Yəni, ona qalan payı təkcə aclığı və susuzluğu olmamalıdır. Sonra buyurur ki, Ramazan ayında bəli, insanın dili, insanın gözü, qulağı, əli də oruc olmalıdır. Yəni, onlar da günahdan çəkinməlidirlər. Bu cəhətə görə həqiqətən də insanın boynunda böyük bir məsuliyyət var ki, Ramazan ayının dəyərlərini qorumalıdır. Ramazanla vida duası var. Ramazanla vidalaşmaq, Ramazan ayınla vidalaşmaq, Ramazanın dəyərləri ilə vidalaşmaq deməkdir. O dəyərləri biz mütləq qorumalıyıq. Mütləq qorumağa çalışmalıyıq. Başqa əlacımız da yoxdur. O, yəni, əks təqdirdə, belə deyək də, yalnız susuzluq və acılıqdan başqa bir şey bizə çatmayacaq. Qiyamətin günündə əməl dəftərləri açılar, təsəvvür eləyin ki, həmən deyirsin, mən oruç tutmuşam. Əməl dəftəri açılar, deyir, oruç tutmamışam, sən ac qalmışsan. Yəni, bu, həqiqətən də dəhşətli bir həsrət olacaq orada buna görə. O, Mevlana Cəlaləddin Rumunun bir təmsili var, deyir ki, bir nəfərdir, öz uzun qulağına minib hamama gedirdi və yolda palçıqlı idi. Yəni, uzun qulaq da dizə qədər palçıqın içində. Gedir, bağlayır uzun qulağı, girir, hamamda çimir, təmizlənir, sonra yenə oturur uzun qulağına, qaydanda yolda bir nəfər bunu görür, deyir, hardan gəlirsən, hələ bu dinməmiş uzun qulaq dərhal denir ki, bəs hamamdan gəlirik. O da baxır uzun qulağa, görür ki, dizə qədər palçığın içində, elə, necə var, elədir də, yəni ki, bunun
hamama getməyinin heç bir faydası olmuyor. Baxıb görür, deyir ki, mən görürəm sən necə deyir hamamdan qayıdırsan. Bu hamamın sənə nə faydası olub ki? Sonra bunu misal çəkir, deyir ki, yəni insan da bu cürdür ki, yəni əvvəlki ilimizlə, əvvəlki günümüzlə, sonraki günümüz fərqlənməlidir. Yəni, sonraki günümüzlə, əvvəlki günümüz fərqlənməlidir mütləq. Ramazan ayının əvvəlki həyatımızla Ramazan ayının sonraki həyatı mütləq fərqlənməlidir. Təmizlənməliyik, paklanmalıyıq, yoxsa elə əvvəlki vəziyyət olsa, elə o uzun qulaq kimi elə bir vəziyyətə düşmüş olarıq. Allah uzaq eləsin. Ona görə qorumağın əsas yoludur ki, diqqət, qəflətdən uzaq olmaq, bunu qorumağa çalışmaq. Yəni insan çalışsa nail olar. Bunu qorumağa çalışmaq və inşallah da Allah Taala da yardım eləyər. Kim Allahdan yardım etsə, Allah təbii ki ona yardım eləyər. Allahdan yardım istəmək. İnşallah ki Allah bizi müvəffəq eləyər. İnşallah. Təşəkkür edirik sizə. Sizlərə təşəkkür edirik dəvətə görə. Əziz tamaşaçılara təşəkkür edirik ki yəni bizi izləyirlər və Allah Taala'dan duamız bundan ibarətdir ki Allah Taala bütün müsəlmanların oruclarını, namazlarını, dualarını qəbul etsin inşallah. Amin inşallah. Minnətdarıq sizə. Çox sağ olun. Dəyərli izləyicilərimiz, siz İlahi Ziyafət proqramını izləyirdiniz. Allah Taala hər birimizi öz yolunda ən böyük hidayətə qovuşdursun və bu müqəddəs Ramazan ayının gözəlliklərindən bəhrələnənlərdən qərar versin. Növbətə buraxılışlara dək Allah aman. Oh,